Mişə soyuducuda yemək və içkilərin saxlanılmasına diqqət edirik. Yeməyi soyuducuda saxlamaq keç korlanmasına gətirib çıxarır. Bir çox yeməyi saxlamaq üçün soyuducunu seçsək də, araşdırmalar bəzi yeməklərin soyuducuya qoyulmasının səhv olduğunu göstərib. Soyuducuda saxlandıqda bir çox yemək görünüşünü itirməsə də, qida dəyərini yoxa çıxardır, hətta bəzən zərərlə də səbəb olur. Görünüşünün dəyişmədiyi üçün körlanmadığını nəzərə alaraq istehlak etdiyimiz qidalar bir çox xəstəliklərə səbəb olur. Məlum olanların əksinə, soyuducuda saxlamamalı qidaları sizlərə təqdim edirik. Pomidor. Demək olar ki, hər kəs pomidoru soyuducuda saxlayır. Lakin pomidoru soyuducuda saxlamaq həm onun dadını, həm də ki, itəl kibindəki bakteriyaları artırır. Kartof Soyucuda saxlanılan kartofun dadı və toxuması dəyişir, yavaş-yavaş pisləşməyə başlayır, ancaq soyucuda olduğuna görə görünüşündə dəyişiklik olmur. Görünüşündə dəyişiklik olmadığı üçün də pisləşdiyini və istehlak edildiyi zaman müxtəlif sağlamlıq problemlərinə səbəb olduğunu da biz bilmirik. Sarımsaq. Sarımsaq quru və səhrəd mühitdə 3 aydan çox zərər dəymədən qalır. Soyucuda olarkən isə əksinə Havada sarmsaq əleyhinə rol oynamğa başlayır. Qəhvə soyuducu sayəsində qəhvə ləzzətini itirir və qısa müddətdə köynəlməyə başlayır. Şirniyyatlar ən başda şokoladı göstərməklə digər şəkərli qidaları da soyuducuda saxlamaq olmaz. Onlar ya soyuducuda formasını ya da ləzzətini dəyişir. Bal axıcılığını itirir, mürəbbə dondurulur. Şokoladın da tadı dəyişir ananas Soyuducuda ananas kimi digər tropik meyvələrin də saxlanması düzgün deyil. Onlar soyuducu sayəsində əksinə daha da tez çürüməyə başlayacaq. Qarpız. Eyni şəkildə qarpızı da soyuducuda saxlamaq düzgün deyil. O qısa müddətdə öz tərkibini itirməyə başlayır. Soğan. Soğan kimi sarmsaq da soyuducuda xəsarət alan qidalardan biridir. Soğanın həyatı soyuducuda olanda sarmsaqdan daha qısa olur. Soğanı həmişə sarmsağın yanında saxlayın. Çörək. Çörəyi soyuducuda saxlamaq onun təravətini itirəcəkdir. Nanə. Soyuducuda yerləşdirildiyi andan rəngi, dadı və qoxusu dəyişir və onu istifadə olunmaz hala gətirir.